14 may tarixində Diaz saytında yayımlanan Neyrocərrahiyyə Xəstəxanası adlı bazar sərlövhəli xəbəri kanalımızda işıqlandırdıqdan sonra qarşı tərəf kimi adı hallanan tibb müəssisəsi məsələyə aydınlıq gətirdi. Qeyd edək ki, vətəndaş Səmədova Zeynəb iddiasında bildirirdi ki, həkim Aytən Əliyevanın səhlənkarlığına görə sağlamlığını itirib. Belə ki, ayağındakı ağrılara görə həkimə müraciət edən vətəndaşa Aytən həkim ayaqlarına kök hüceyrə olmasını məsləhət bilib və əməliyyatdan sonra vətəndaş sağlamlığını tamamən itirdiyini iddia edir. Məsələ ilə bağlı Neyrocərrahiyyə Xəstəxanasından kanalımızın qaynar xətti ilə əlaqə saxlayıb bildirildi ki, ümumiyyətlə Neyrocərrahiyyə Xəstəxanasında Aytən Əliyev adlı həkim çalışmır və həmin xəstəxana ümumiyyətlə kök hüceyrə ilə bağlı heç bir əməliyyatı həyata keçirmir. Yəni, vətəndaşın səsləndirdiyi iddialar şər böhtan xarakterli məlumatdır, deyə açıqlamada qeyd olunur.